Rusiya-Ukrayna müharibəsində də vəziyyət gərgin olaraq qalır. Odessa və Zaporojye vilayətləri yenidən hava hücumuna məruz qalıb. Müharibənin növbəti günü baş verənləri ətraflı bizimlə Kiyevdən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlıdan öyrənəcəyi. Salam Amal, son məlumatları səndən eşidək. Axşamınız xeyir. Müharibənin 20-ci ayı başa çatmaq üzrədir və hazırki mərhələdə hadisələrin episentri Rusiya-Ukrayna sərhədi Donbas bölgəsidir. Bugün Interfax-Ukrayna agentliyi quru qoşunları komandanı Aleksandr Sırskinin açıqlamalarını dərc etdi. Komandan deyir ki, hazırda Donbasda əsas diqqətlər Avdiyevka rayonu üzərindədir. Rayon Ukrayna ordusunun nəzarəti altındadır və Rusiya tərəfi Avdiyevkanı ələ keçirə bilmək üçün təzyiqi artırır. Bu səbəbdən şimalda Baxmut rayonu ətrafına Storm Z hərbi birliklərindən ibarət əlavə qüvvələr cəlb edir. Təzyiqi artırır, amma nəticə yoxdur. Sırskinin sözlərinə görə doğrudur. Rusiyanın Avdiyevka istiqamətində məhəlli xarakterli uğurları var. Amma bunlar stabil deyil, çünki bəzən 200 metr irəliləyə bilmək üçün 200 hərbçisini itirməli olur Rusiya və bu olduqca çətin prosesdəki itkilər sadəcə fiziki deyil. Bugün təkcə Avdiyevka istiqamətində Rusiya hava qüvvələrinin sayca 6-cı təyyarəsi vuruldu. Bu Su-25 qırıcısıdır. Cənubda isə hava hücumları aktualdır. Cənub komandanlığının rəsmisi Natalya Humenyuk məlumatları çatdırarkən deyir ki, Rusiya Qaradənizdən Odessa, Xerson və Zaporojye vilayətlərinə İskəndər M və Onyx raketləri ilə hücumlar etdi. Odessa'da sənaye infrastrukturu, Zaporojye və Xersonda isə mülki obyektlərdə dağıntılar var. Xəsarət alan sivillərin də olduğu bildirilir. Həftə bu şəkildə gərgin başladı cəbhədə, amma iri şəhərlərdə və paytaxtda nisbi sakitlikdir. Dünən Rusiyanın Mahaçqala aeroportunda baş verən məlum xaos və insidentlə əlaqədar rəsmi Kreml Ukraynanı günahlandırmışdı. Bugün prezident ofisindən Mikhail Podolyak buna qısa cavab verdi. Bizimlə heç bir əlaqəsi yoxdur, dedi prezidentin sözçüsü. Söz yenidən mərkəzdədir, buyurun. Təşəkkür edirik, Amal. Və bir daha xatırladırıq ki, Ukraynadan xüsusi müxbirimiz Amal Alışarlı son vəziyyəti bizə çatdırdı.